eksklusif olarak Rumnik'te Gaslight'ımda. Nizat Qaranurlu Production təqdim edir. Rəngi saralmış oxunmaz alda bir namə tapdım kitabların arasında, arasında, arasında. Rəngi saralmış oxunmaz alda bir namə tapdım kitapların arasında, arasında, arasında. Salam sevgilim, oralarda kar yağır mı? Bir hafif külök senin kokunu getirdi. Salam sevgilim, oralarda kar yağır mı? Bir hafif külök senin kokunu getirir. Yazdığın mektup ellerin hatiresidir. Yıkılmış gençliğimin bir nevnesidir. Bu mektup ellerin hatiresidir. Yıxılmış gençliğimin bir nəğməsidir. Runa Saitici. Nə olar bir də yaz, nə olar bir də yaz. Yaz ki sənə qovuşmaq istəyirəm. Yar sənin ismini, yar sənin ismini yüreğimdən soruşmaq istəyirəm. Nə olar bir də yaz, nə olar bir də yaz. Yaz ki sənə qovuşmaq istəyirəm. Yar sənin ismini, yar sənin ismini yüreğimdən soruşmak isteyirəm. İnsan bir şeyin kıymetini onu itirdikdən sonra bilmeye başlayır. O payız akşamında seni son gördüğüm gün ne bileydim ki mənə verdiğim o kitabın arasında İllərdir olsun olduğum sevgimi özüm öz əllərimdən gömüb bir kenara atmışam. Sən yazdığın o aşağızın üstündeki kiçik qara hərflər indi mənim üçün hərəsi ayrı-ayrılıqda bir dünya deməkdir. Gecikmiş sevginin, gecikmiş sevginin, nəysə deməyə söz tapa bilmirəm. Sən yaz, sən yaz, sən yaz. Nizat Qaranurlu Production təqdim edir. Nə olar bir də yaz, nə olar bir də yaz. Yaz ki sənə qovuşmaq istəyirəm. Yar sənin ismini, yar sənin ismini yüreğimle soruşma isteyirəm. Ne olar bir de yaz, ne olar bir de yaz. Yaz ki sənən buluşma isteyirəm. Yar sənin ismini, yar sənin ismini yüreğimden soruşma isteyirəm. Eksklusiv olarak Rumnik'te Gaslight'ımda.